Dünya mediasının iddialarına görə Rusiyaya hücum planını hazırlayıb icra edən şəxs Ukrayna Silahlı Qüvvələrinin baş qərargah rəisi Aleksandr Sırskidir. Sırski bu qənaətdədir ki, müharibənin Rusiya ərazisinə yayılması ilə Moskva tez bir zamanda danışıqlar masasına oturmağa məcbur olmalıdır. Kiyevin bu qədər tələsməsinin əsas səbəbi isə Amerika Birləşmiş Ştatlarında bu ilin payızında keçiriləcək prezident seçkiləri və Rusiyaya qarşı loyal münasibəti ilə seçilən Donald Trumpın Ağ evə yenidən qayıtmaq ehtimalının güclü olmasıdır. Vladimir Zelenski yaxşı başa düşür ki, Donald Trump onu masaya oturtmaq üçün əlindən gələn hər şeyi edəcək. Danışıqlar prosesi başlayana kimi Ukrayna öz əlini gücləndirmək istəyir. Ələ keçirilən Rusiyaya məxsus ərazilərin qarşı tərəfin Ukraynada nəzarət etdiyi torpaqlarla dəyişdirilməsinin nəzərdə tutulduğu haqqında məlumatlar var. Hazırda əməliyyatı Sırsk icra edir. Ancaq bu əməliyyat böyük risk daşıyır və baş verə biləcək uğursuzluq Ukraynalı baş qərargah rəisinin, eləcə də Ukrayna ordusunun bütünlüklə faciəsinə səbəb ola bilər. Buna görə də həm qərbdən olan müttəfiqləri, həm də Ukrayna hərbi komandanlığı əməliyyata maksimum dərəcədə həssas yanaşır. Hazırda savaşın ən mübahisəli və gərgin ərazisi məhz Rusiyanın torpağı olan Kursk vilayətidir. Prezident Vladimir Putin vilayətdə tətbiq etdiyi xüsusi rejimin idarə edilməsini özünün potensial varisi adlandırılan köməkçisi Aleksey Dyuminə həvalə edib. Dyuminin buradakı vəzifəsi Ukrayna kəşfiyyatının təxribatlarına mane olmaq, vilayətin strateji məntəqələrini və vəzifəli şəxslərini qorumaq, əhalini ehtiyac olduğu halda dərhal və maksimum təhlükəsiz şəraitdə bölgədən evakuasiya etməkdir. Bu xüsusi idarəçiliyi ona tapşırmaqla Putin ehtimal ki, Dyuminin böhranlı vəziyyətdəki idarəçilik bacarığını yoxlamaq istəyir. Hazırda Kreml rəhbərliyi Kurskdan düşmən qoşunlarını çıxarmaq haqqında düşünür və bunun üçün bir neçə variant var. İlk növbədə bütün qüvvələri bu istiqamətdə səfərbər edə bilər. Ancaq bu zamanda Ukrayna bundan istifadə edərək Rusiyanın nəzarətində olan torpaqları geri alacaq. İkinci variant Rusiyaya hücum olduğu üçün nüvə silahından istifadə edilməsidir ki, bu hər şeyin sonu ola bilər. Rusiya Ukraynaya qarşı nüvə silahından istifadə edərsə, adekvat cavabın qərb ölkələrindən də gələcəyindən ehtiyat edir. Üçüncü variant Moskvanın kömək üçün öz müttəfiqlərinə, konkret olaraq Kollektiv Təhlükəsizlik Müqaviləsi təşkilatına üzv olan ölkələrə müraciət etməsidir. Təşkilatın nizamnaməsinə görə Rusiya torpaqlarına hücum qeydə alındığı üçün o təşkilatın digər ölkələrindən kömək ala bilər. Ancaq bu rəsmi Moskvanın beynəlxalq imicinin yerlə bir olması deməkdir. Kreml hələlik Belarusdan müəyyən qədər yardım almaqla kifayətlənib. Ehtimal ki, analoji müraciət Çin və Şimali Koreyaya ediləcək. Daha bir variant isə Ukrayna ordusuna qarşı xüsusi təyinatlılardan istifadə edilməsidir. Rusiya ordusunun əsas elit xüsusi qrupları Wagner və Ahmad idi. Lakin Wagner Yevgeni Prigojinin ölümündən sonra faktiki olaraq dağıldı. Qruplaşmanın geri qalan üzvləri də Afrikada ticarətlə məşğuldur. Ahmad və Wagnerin əvvəlki gücü qalmadığına görə və nüvə silahından istifadə edə bilməməsi Moskvanın bu məsələdə Minsk, Pekin və Pxenyana müraciət etməsi ilə nəticələnə bilər.